Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Gündem az xəbər verir ki, Xəzər Xəbərazın məlumatına görə adı, tərkibi, miqdarı, istehsal tarixi, son istifadə tarixi saxlanma şərtləri, qida dəyəri göstəriciləri qida etiketi hesab olunur. Qida etiketi isə qida məhsulunun şəxsiyyət vəsiqəsidir. Bəzi istehsalçılar bizim diqqətsizliyimizdən faydalanaraq məhsulun tərkibini oxunmaz, kiçik şriftlərlə yazır. Eyni zamanda konservantlar, qida boyaları və əlavələri haqqında məlumat vermir. Rəngərəng reklam şəkillərinə yer verərək bir növ istehlakçıların diqqətini yayındırmağı bacarırlar. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi yanında İctimai Şuranın üzvü Eyyub Hüseynov hesab edir ki, qida məhsullarını seçərkən etiket məlumatlarının oxunması və işarələrə diqqət yetirilməsi xüsusi əhəmiyyət kəsb edir. Bu, həmçinin yanvarın 1-dən qüvvədə olacaq.